Bahar gelir. Biz büyük bayram, milli bayramımız Nowruz bayramı arasındayız. Şüphesiz ki her bayram şadlık getirir, sevinç getirir. Ve cuman edirəm ki bu Nowruz bayramı da halkımıza, milletimize sevinç getirecek, şadlık getirecektir. Ancak derdimiz de çoktur, kədərimiz de büyüktür. Çünkü ulu öndər Heydər Əliyev cəmi bir neçə ay idi ki, cəbhədə atəşkəsə nail olmuşdu. 1994-cü ilin oktyabrında dövlət çevrilişinə cəhd edilmişdi. 1995-ci ilin martında bayram qabağı daha bir dövlət çevrilişinə cəhdin qarşısını alan Heydər Əliyev qələbə qazanmışdı. Bu, əslində Azərbaycanın qələbəsi idi, bu, müstəqilliyin qələbəsi idi və ən nəhayət bu, milli iradənin zəfəri idi. 1996-cı ilin martın 20-si Heydər Əliyevin bioqrafiyasında ən unudulmaz günlərdən biri idi. Ulu Öndər Gülüstan Sarayında şəhid uşaqları üçün xüsusi bayram şənliyi təşkil etmişdi. Heydər Əliyev bu məsələdə də uzaq görən davranmışdı. O, vətən uğrunda şəhid olan qəhrəmanların övladlarını bir yerə yığmaqla cəmiyyətə aydın mesajlar verirdi. Dövlət hər zaman gələcəyin yanındadır. Mən hesab edirəm ki, bu sarayın divarları İndiyə qədər bugünkü kimi sevinməyibdir, sevinir ona görə ki, siz bizim əziz balalarımız burada, bu salonda sevinirsiniz, oxuyursunuz, oynuyursunuz, Nowruz bayramını qeyd edirsiniz. Ulu Öndər Heydər Əliyev Nowruz bayramına həm də xalqın və ölkənin milli kimlik kartı kimi baxırdı. Heydər Əliyev doğru buyururdu ki, bayram o zaman əziz bir neymətə çevrilir ki, insanlar onu azad ölkədə, müstəqil şəraitdə sərbəst qeyd edirlər. Gün acalacaq ki, Nowruz bayramını bir dəfə mən gələcəm, Şuşada keçirdəcəyik. O bir şey gələcəm Laçında, o bir şey Kəlbəcərdə, o bir şey Ağdamda, o bir şey Füzulidə, o bir şey Cəbrayildə, Lənkilanda, Qubatlıda. Əminəm ki, belə də olacaqdır. Mən buna inanıram və bu inamla mən yaşayıram, bu inamla mən işləyirəm və bu inamla da Azərbaycan xalqına rəhbərlik edirəm. Ulu Öndər bizim tarixi zəfərimizi görməsə də, millətin qəhrəman övladları öz atalarının qisasını aldı. Deməli, Ulu Öndər Heydər Əliyevin ideyaları qalib gəldi. Bugün bir şeye kədərlənirəm ki, atam bugünü görə bilməyib. Ancaq bilirəm ki, onun ruhu şaddır. Necə ki, bütün vətən həsrəti ilə yaşamış və həyatdan getmiş bu azad edilmiş torpaqları görməyən minlərlə, on minlərlə məcburi köçkünlərin ruhu şaddır. Şəhidlərimizin ruhu şaddır. Biz şəhidlərimizin qanını yerdə qoymadıq. Qanını aldıq və əcdadlarımızın ruhunu şad elədik. Ruhu şad olan həm də 30 il əsarətdə qalan torpağımız idi. Onu işğaldan qurtaran nəsil böyük qeyrət nümunəsi göstərmişdi. Bizim müharibəmiz, İkinci Qarabağ müharibəsi dünyanın aparıcı ölkələrinin hərbi məktəblərində öyrənilir. Biz 21-ci əsrin müharibəsini aparmışıq, düşməni məhv etmişik. Erməni ordusu yoxdur, biz onu məhv etmişik. Və bugün Nowruz bayramını Cıdır düzündə qeyd edərkən, qürur hissi ilə deyirəm, Şuşa sən azadsan, Şuşa Azərbaycandır, Qarabağ Azərbaycandır. Yunis Orucov, Vəfa Ağabalayeva, AzTV Xəbər.